Salam əziz izləyicilər, bu gün yeni bir videoyla çəkimə hazırlanırıq. Bu çəkimdə işləyəcəyimiz şeylər şar, su və boya olacaq. İstəyirsiniz sizə yaxından baxın necə düzəldəcəyimizə. Birinci boyanı qataq. İndi Eldəniz müəllim də bizə kömək edir. Yine adı düşmüş, biraz aralı. Heçmən. Yetərlidir məncə. Suyu açırıq. Keçir duru. Vəli. Sən tut. Necə hazırlandığı, necə çətin olduğunu göstərmək baxımından sizə belə bir başlıq edəcəyik. Göründüyü kimi heç də o asan duyur. İndi məsələn risk də var, partlasa qan olacaq üzünüz, bəsdir məncə. Çox da doldurmayaq, çünki o əgər partlasa köməkli əhmət olmasa. Tut, çünki tut, qandır, böyle getir ya. Dur orada. İndi isə bağlayırıq gördüyünüz kimi. Xüsusi iplərlə. Xüsusi iplərlə. Bu heç vaxt açıla bilməz, çox möhkəmdir. İndi bunu biz... İçinə rəngi bəlkə də az oldu. Yaxşıdır. Gördüyünüz kimi rəngi bəllidir. Çox gözəl qan rəngidir. İndi birazdan videoda bunu partladacaq. Və görəcəyin nə? Çox maraqlıdır. Bəyənin videonu ki, beləncəyi videolara daha çox gəlsin. İndi isə bayaq dediyim məqama gəldik. Ən gözəl məqamlardan biri şarı yerinə partladacaq. Özlə slow motion ağır çəkimlə görəcəksiniz bunu. Mənim köməkçim Eldəniz müəllim də mənə kömək eləyəcək indi. Bunun bəlkə birini yerə qoyaq. Rahat işlədərdir. Əlimizi də görürsünüz, qıpqırmızı. Onda ilk səhə indi... Belə tutsam, buradan sallansın, olma. Sallansa cırılar. İndi yaxından... Cırılmaz, tut. Qorxma. Pindən tutulur, pindən tut, qorxma. İndi gördüyünüz kimi Eldəniz müəllim bizə deyir, pindən tutun. Amma məncə partlayacaq, inşallah partlamaz, yoxsa görüntü pis olacaq. Siz də yaxşı görməyəcəksiniz, amma əmin olun ki, yaxşı olacaq. Qorxma, yaxşı, qorxma. Qorxma, bəzə... Belə edək də, elə? Qorxma, bıraq. Qorxma. Qorxma, qorxma, bıraq. Bıraq, qorxma. Qorxma, əliçəz. Tezənin, tez-tez. Vurayım. Eldəniz müəllim. Vurayım. Hə. Bəzə aşağı ilə. Aşağı ilə ki. Yaxşıdır. Bir fasilə verək. Növbəti şarımıza keçdik dostlar. İndi də bayaqçı kimi çox gözəl bir görüntü oldu. Asda çəkimlə gördünüz. Həqiqətən də elə bil ki, su göydə qaldı. Bunu da düzəllək. Bu biraz ağırdı deyəsən. Bundan ağırdı yaxşı. İndi
kırmızı olsa da sizin için buna değer. Parmağımda da sarık var gördüğünüz gibi. Videonu izlediğinize göre sağ olun dostlar. Belə videoların ardı için videonu beğenip kanala abone olmağı yaddan çıxarmayın. Bu video hakkında fikirlerinizi de kommentlere, şerhlere yazmağı yaddan çıxarmayın. Sağ olun, ben de sağ olunlaşıram. Ben ile göre çok maraqlı. Super idi. Super video alındı. Sağ olun. Sağ olun.